Azərbaycan-Ermənistan prezidentlərinin Bern görüşündə cəbhədəki gərginliyin azalması barədə razılığın əldə olunduğu deyilsə də, cəbhədə şiddətli döyüşlər davam edir. Nəticədə Azərbaycan ordusu daha bir şəhid verib. Müdafiə Nazirliyi qarşı tərəfində itkilərini açıqlayıb. Düşmənlə döyüş toqquşmasında silahlı qüvvələrimizin hərbi qulluqçusu əskər İbrahim Əvəzoğlu Nurməmməzadə həlak olub. 18 yaşlı İbrahim bu ilin iyul ayında hərbi xidmətə yollanıbmış. Şəhid doğulduğu Xaçmazın Xudaş şəhərində torpağa tapşırılıb. Allah cəmillərinə rəhmət eləsin. Vətən sağ olsun. Vətən yolunda şəhid oldu. Bəli, hərbi sövbə xidmət etdiyi müddət özünü nizam insanlı, bacarıqlı, vətənpərvər bir övlad kimi göstərmiş, verilən tapşırıqları vaxtında dəqiq yerinə yetirmiş, hər birinin sirlərini öyrənmişdir. Amma düşmənin hücumlarının qarşısı alınarkən bu hadisə baş vermişdir və iqid əskərimiz şəhid olmuşdur. Biz hər birimiz şəhidimizlə qürur duyuruq. Bu son 4 gündə Azərbaycan ordusunun verdiyi 4-cü itkidir. Bir neçə gün öncə Azərbaycan daha bir neçə hərbi qulluqçusunu itirib. Silahlı qüvvələrimizin bölmələri əməliyyat şəraitinə nəzarət etməklə düşmənin bütün hərəkətlərinin qarşısını almaq məqsədi ilə qabaqlayıcı tədbirlər həyata keçirir. Qarşı tərəfin bir neçə texnikası sıradan çıxarılıb. Şəxsi heyət arasında ən azı 2 nəfər ölən və 4 yaralanan var. Ümumilikdə ermənilər həftə ərzində 18 ölü və 20-dən artıq yaralı olaraq itki verib.